Qərb bölgəsində əhalinin etibarlı və dayanıqlı içməli su təminatına hesablanmış Şəmkirkən su təmizləyici qurğusunda işlər yekunlaşmaq üzrədir. Müasir texnologiya əsasında tikilən yeni qurğu Gəncə, Şəmkir, Sanux şəhərləri və ətraf kəndlərdə 300 mindən artıq insanı keyfiyyətli və fasiləsiz içməli su ilə təmin edəcək. Kompleksdə hər birinin tutumu 2500 kubmetr olan 3 ədəd su anbarı inşa edilib. Qurğunun su təminatı Şəmkirkən su anbarından ayrılan suvarma kanalı hesabına aparılacaq və artıq kanaldan suyun götürülməsi üçün lazımı xətlər dikilir. Buradan götürülən qurğuda su qum süzgəclərdə təmizləndikdən sonra anbarlara veriləcək. Anbarlara daxil olan və çıxan suyun miqdarı və təzyiqi, anbarlarda suyun həcmi, sirkələrin iş rejimi və işçi vəziyyəti, eləcə də suyun bulanıqlıq səviyyəsi və qalıq xlorun miqdarı onlayn rejimdə tənzimlənəcək. Regionlarda tikilən ən böyük içməli su təmizləyici qurğunu bu ilin birinci yarısında istismara verməyi planlayırıq. Artıq bu yay bölgənin sakinləri bu qurğuda ən üst səviyyədə emal olunan keyfiyyətli içməli su ilə təmin oluna biləcək. Yeri gəlmişkən qeyd eləməliyəm ki, bu qurğudan şəhərlərə içməli suyu daşıyacaq 27 km uzunluğunda Şəmkirsay, Gəncə, eləcə də 16,5 km uzunluğunda Şəmkirsay, Şəmkir magistral su kəmərləri ötən dövrlərdə tikilərək istismara tam hazır vəziyyətə gətirilib. Şəmkirkən su təmizləyici qurğularının imkanlarından yararlanaraq, gələcəkdə bölgənin digər yaşayış məntəqələrinin su təminatında istifadə olunması da nəzərdə tutulur.